Döyülüptü Nermin. Nermin döyülüp. Kim döyüldü? Ha? Kim döyüldü? Sen kim? Sen git işine meşgul olayım. Ben sana burada durup sana cevap verirse döyülüm. Ben gelmemişim ki verilişe bir kelerle burada müzakir edem. Tamara Hanım, Nermin demirəm ki döyülmədən ölüb, ama Nermin döyülüb o evdə. Mənim xəbərim yoxdur. Siz o evdə döyüləndə sizin xəbəriniz ola bilməzdi. Bir yerdə yaşamırdınız. Mən o şey görməmişəm Qoşqadam xanım. Mən görsəm deyərəm, bir dəqiqə görmüşəm. Özümün oğlum olsun, kim olsun, kızım olsun deyərəm. Görsəm deyərəm. Rizvan kişiyə verin. Rizvan kişi, Sədaqət xanım xəstəxanada Nərmini yoxlayıb sizə nə dedi? Ma bir onu deyir ki, o nə olub dedi bu uşağa? Ay sağ ol, nə olub? Arxası? Dedim belə-belə xəstəlikdən Zakatalyapa geri gətmişik, həkimə aparacaq dedim, bura göndəribdi. Başqa ona mənim deyən şey olmuyor. Belə-belə, belə-belə sizə dedi bu qız döyülüb. Döyülüb səfə eşitmədim, demədim. Anası da var idi, o Nərminin anası başının üstündə durur. Sizi ilə çıxıb koridorda danışıb. İçəridə olub o söhbət, koridorda onun... İçəridən çıxıbdı. Yox, koridora çıxıbdı bir zaman. Aman Allahım. Mikrofon. Yanına içeri bırakmadılar. Ben eşikte gözlüyordum. Ondan Nermin içeride kırmızı otakta acildeydi. Ona bir iki hekimler gelmişti oraya bakırdılar ona. Biz eşikte gözlüyorduk. Bir orası Sedaqat doktor. Nevropatolog Sedaqat doktor içeri girdi, çıktı eşiğe. O Rizvan kişini gördü. Rizvan kişiyle danışırdı. Dedi ki ona bu yok sen ne danışırsan. Bu neçə ilin hekimiyim ben. Bu hasta döyülüp gelipti. Onu mən öz qulaqlarımla eşitdim. Rizvan kişiyə deyirdi. Mən ya Nərminin qohumu döyəm, ya da o kiminin qohumu döyəm. Mən bir xəstə aparmışam ora. Orada eşikdə, acildə gözləyən vaxtı eşitdim onu. Öz qulaqlarımla Sədaqət doktora. Sədaqət doktor elə dedi Rizvan kişiyə. Mən indi televizora baxanda yəni götürə dözə bilmədim daha. Biz qorxuruq adam sizə bildirməyə da. İşte xəstədən düşür adam deyə. O Rizvan kişi özünü, Rizvan kişinin özünə dedi ki, biz bu xəstə döyülübdü, sən nə danışırsan, bu xəstə döyülüb gəlibdi. O Rizvan kişi orada yalan danışır. Xanım, bəs Rizvan kişi düz danışan. Yox, deyə bilər, kimsə deyə bilər, yəni, amma içəridə olur söhbət, o, onun ana, o arada olan yerdə olur söhbət. Buna nə olub dedi, mən deyim, valla bilməm, belə-belə olubdur, döyülüb söhbəti mənə deyilmədi, o Sədaqətdə olur. Bilmirəm, Allah qoşqadam. Bilsəm, bir dəqiqə deyərəm, açılsın. Mən də istəyirəm tezən açılmağa. Tamara xanım, Nərmin demirəm, döyülmədən ölüb. Amma Nərmin o evdə döyülüb. Bilmirəm, Allah, billah bilirəm, canım üçün bilmirəm.